Şair, jurnalist, publisist, Dahi gazetinin baş redaktoru İbrahim Qədirov. Ağçaylı. Xaçmazdan gələn bizim qonağımız. Özü de deyir ki, Namık mənim, Xaçmazda sizin verişe çox baxırlar. Və deyir ki, o qədər insanlar var ki, deyir ki, hamısı deyir ki, mənim adımı çək. Yetim də bu. Başdan əgələ hamını salamlamaq olmaz ki. Xaçmaza İbrahim müəllimin adından gözəl bir ad düşü salamlar göndərək. Canı qutardım, ha? Siz de Xaçmazdansınız? Sən Allah. Yaxşı, eşq olsun. Gətir, bitdim. Gətir. Koronavirus bilirsiniz ki, başına götür. Ona göre əllə. Buyurun. Çok sağ olun, abim mənim. Danışmaq üçün o bilsin mikrofon, şehirsin o. Buyurun. Çok sağ olun bu təqdimata göre. Neyim de? O salama göre daha doğrusu. Tamaşasını bilirəm de. Deyir ki, hamı deyir ki, elə mənim adımı çək. Adımı çək, oradan deyir ama ki, hansı uzun adını çəkim. Nabi müəllim dedim mənə sən hamımıza salam göndər Nabi müəllim. Xaçmaz Quba, Xaçmaz. Bütün Azərbaycanımıza salam. Qusar, can qardaş. Mən bir də sizi salamlayıram, bütün xalqımızı salamlayıram, buradakı ansamblı salamlayıram. O intiqam müəllimi, sizin gözəl ansamblınız var. Amma mən bir xahişim var. Onlar mı? Müdaxilə eləmirəm. Siz ansambla bir saz da gətirin. Saz olmasa, bəli, saz bizim Türk dünyamızın, o Allah rəhmət eləsin baba Mahmudoğlu deyirdi, bəli, ki, deyirdi ki, Allah Teala yer üzünə çoxlu möcüzələr bəxş eləyib. Misirə piramidaları, Misirə piramidaları, Yürsəlimə, yəni Qudsə 124 bin peyğəmbəri Türk dünyasına sazı bəxş eləyib. Sazı, bəli, o qədər böyük. Yani, ona görə mən bu verişə tez. Allah rəhmət eləsin baba Mahmudoğluna. Onun oxu, gözəl oxuduğu bir Ölürəm Ceyran Bala xalq mahnısı var. Rejissor, Aysa, biraz sevik olun. Yuska, dalaşaq yenə. Namin müəllim, elə... On həmişə mən ifə edirəm. Bir neçə gün öncə baba müəllimin qardaşı, həkim də, Arif doktor, salamlayıram onu. Mən deyir ki, Namık müəllim, həmişə ifə edirsən, hətta kesin də bir deyizarın verişində onu ifə edirsən. Nə olar bir dəfə Arif, hansı ki baba müəllimin adını, deyirəm baba müəllim Allahdan sağlıq etsin. Bu mahanı çox oxuyan olub, amma baba Mahmudoğlu, ölürəm, aceyran, aceyran var. Onu o qədər gözəl oxuyub ki, Allah rəhmət eləsin. O mahanıya möhür vurub. Bəli. Allah rəhmət. Özü də bilirsiniz də, o xalçağlı alətlər ansamblına sazı o gətirib, bəli, o gətirib. Bəli. Allah rəhmət eləsin. Andıq büyün onda. Bu Xaçmazda dediniz, bir qonağa gəlin, baxın, o Ulu Öndər Heydərəvli Xaçmaz haqqında bilirsiniz nə deyib? Deyir ki, Xaçmaz Azərbaycanın ən gözəl göşələrindən biridir. Burada torpaq da mümbitdir. Əsas məsələ odur ki, burada insanlar qəhrəman və fədakardırlar. Bax, Allah, bu o kişinin sözüdür. Allah onu ödərinizə rəhmət eləsin. Torpağında övliyalar ocağı, isti suyu, xan çınarı, bulağı, əziz sular gəlib gedən qonağı, özü halal, gözü toxdur Xaçmazın. İndi mən istəyirdim ki, bura xoş ovqatdır, ancaq mən şəhidlər haqqında bir şey demək istəyirəm, əgər icazə versiniz. Olar, no? Yəni xoş ovqatda, yəni çünki mən o şəhidlər... Xoş ovqatda, sizsən xoş ovqat olsun, eləcə ovqat olsun, fərq etmir. Biz hər zaman şəhidlərimizə borcluyuq, o zaman nə qədər ki bizim verişdə şəhidlərimizə, qazilərimizə, əskərlərimizə şeirə desəz, o qədər də mənim ürəyimiz olar. Sağ olun, sağ olun. Buyurun, obisi mikrofondan deyin. Namim müəllim, özü də mən bu verişdə tez-tez gəlməyimi də məqsəd odur ki, burada söz var, saz var. Burada söz var, səz var, abrəhəyə var, mədəniyyət var. Ümumiyyətlə, studiyalar həmişə mədəniyyət ocağı olmalıdır, marifləndirmə ocağı olmalıdır. Bəzi studiyalarda o görürəm, acam üzülürsən bəzi. Siz niyə? Mən sizə bir söz deyim. Daba, televiziya, biz çağırılmamış hər kəsin evinin qonağıyıq, hər kəsin. Bizim yeni yetmələr, uşaqlar bizdən baxıb tərbiyə götürürlər. Biz nə danışırıqsa, efirdən, televiziyadan. O baxımdan biz o evlərdə qonaq olanda elə olmalıyıq ki, hər kəs... Mən bilirəm ki, verişdə bir çox sözlər demişəm. Aqsaqqalların hamısının ürəyincə olur ki, Namık müəllim, sənin dilinə qurban olum. Nə yaxşı bunu dediniz. Yəni, efir boya əlaqə nümrəm gedir, verişdən sonra 50 dənə zəhlər gəlir. Yeganə apardıyam ki, birbaşa tamaşası ilə təmasdayam. O biz apardılar, mənim prodüserimlə əlaqə saxla, mənim heç kəsdən nə qorxacağım yoxdur, nasılacağım yoxdur. Tənqidə də tərifi sözümə deyirlər. Bu da mən, hansı ki, səhvim olanda çalışıram ki, oradan bir nəticə çıxardım. Elə mən demirəm ki, mən ideal insanam. Estağfurullah, biz nə peyğəmbər deyirik, nə imam deyirik ki, biz ideal insan olaq. Hər birimizin səhvlərimiz var, amma bu səhvlərdən çalışdığımız qədər bir nəticə çıxartmalıyıq. Buyurun. Şəhidlər haqqında bir şeir yazmış. Mənə elə gəlir ki, bu şeirdə yəqin görəcəksin. Mən elə bil ki, mənə harasa baxıram, hayana baxıram, elə bir şəhidin ruhunu görürəm. Şəhidin... Əkisir. Şəhidlər, Allahın seçilmişləri,
Talihi göylərdən yazılıb gəlir. Şəhidlər azadlıq mücahidləri, vətənin qoruyucu mələkləridir. Şəhidlər ulduza əllə toxunmaq, şəhidlər ölümü öldürmək demək, şəhidlər peyğəmbər yanında olmaq, şəhidlik güllərin ətrinə köçmək. O göy qurşağı ki günəşdən doğub, subay şəhidlərin toy xaladıdır. O göy qurşağı ki günəşdən doğub, subay şəhidlərin toy xalatıdır. Kürəklər üstündə topa buludlar, şəhidin mindiyi dəmir atıdır. Üfüqdə qızaran şəhid qanıdır, günəşə qarışıb torpağa inir şəfəqlər, ananı, şəfəqlər şəhidi doğan anadır. Yaralı yurdlara mərhəm göndərir. Şəhidlər göylərdən yağan yağışdır, yağışlar. Şəhidlər göylərdən yağan yağışlar vətən torbağına çiçəklər əkir. Dağlarda qıy vırıb süzən qartallar şəhiddir, vətənin keşiyini çəkir. Şəhid tariximiz, şəhid yaşımız, şəhid gözlərimizdən axan yaşımız, şəhid qürurumuz, məğrur başımız, vətənin qəlbində qan yaddaşımız. Şəhidlər, şəhiddir hər ağac, hər daş, hər qaya, şəhid sevincimiz, könül ahımız, açıb gözlərini sanbaq ey dünya, şəhiddir andımız qibləgahımız. Şəhidlər vətənin hər zərrəsidir, quşların nəğməsi, külək səsidir, körpə gülüşləri ülvi sevgidir, türklük dünyasının xəritəsidir. Şəhidlər Allahın sevdiyi ruhdur, şəhidlər müqəndəs pirdi, ocaqdı, şəhidlər əbədi işıqdı, nurdu, vətən səmasında parlayacaqdır. Şəhidlər Allahın seçilmişləri, tarihi göylərdən yazılıb gəlir. Şəhidlər azadlıq mücahidləri, vətənin qoruyucu mələkləridir. Çox sağ olun. Rəhmət eləsin. Şəhidlərimiz Allah rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik. Deməli Zərifə xanım və İbrahim müəllim. Bir deyişin görək. Müşahidə olsun. Saz, sadəcə həzin-həzin müşahidə edən. Sazla. Sazla bir ruhanidən, dil qəmidən. Mikrofonu yandırın. Buyurun. Buyurun, buyurun. Bir gözəlin göz yaşından yarandın. Bir nəğməsən, bir ümmansan, ay dəniz. Bu köksündən nələr yatır, görəsən. Təsəlliyə bir gümansan, ay dəniz. Mavi gözlərinin dərinliyində, şıltaq ləpələrin sərinliyində, sənin bu müqəddəs ülviliyində, küsənlərə bir limansan, ay dəniz. Sirrin çoxdur, həm dərinsən, həm dayaz. Dinlə məni, çox düşünmə, ya da yaz. Könül quşun qayıdanda, yaz da yaz. İmanlıya bir imansan, ay dəniz. Ləpəli qoyunda nələr var nələr. Kədər burada sinər, ruh dilə gələr. Ruhum insanlara məhəbbət dilər. Sufini duyansan, duyan, ay dəniz. Sufini duyansan, duyan, ay dəniz. Ruhu oxşar, yayın şahlar küləyi. Evə dirək, qızın ağıl mələyi. Ay nabi, dağda daşda bildirçinin bəyliyi, biçin darı qurtarana qədərdir. Ulu dağlar, yağış çağlar, yaz gülər. Mizrab gəzər, simlər titrər, saz gülər. Gözlər baxar, kiprik süzər, naz gülər. Şana ömrü tildən yana qədərdir.
Zaman keçer qara saçı çal elər Sevgi qonar yanaqlara al elər Ay namillərim Arı öpər çiçəkləri bal elər Eşq ateşi candan cana qədərdir İgid adı dağlar aşar Ellər gəzə Dağ aşar Sevən ruhlar asmanda dolaşar Ürək yanar Qələm yazar, söz yaşar Şair ömrü haq divana qədərdir Dağlar dilə gəlib deyir sözünü Gül gülə naz edib öyür özünü Xoşbəxtlər sevgidən çəkmir gözünü Ürək ürək gəzir sevinç sevinci Biz niyə incidək bir-birimizi Sevgini itirmək, tapmaq da çətin Məqsədə, mərama yetmək də çətin Həyatda yerində olmaq da çətin Güləndə tanrı zorla üzümüzü Biz niyə incidək bir-birimizi Arı balı çəkər çiçəkdən bir-bir Düzlər halı geyər Gül saçar ətir Yazılmaz sevgisiz heç bircə sətir Söz sözü gətirər Arşın da bizi Biz niyə incidək bir-birimizi Ürək nəğmə deyər, ağıl söz deyər, vüsal tələs deyər, icran döz deyər, dodaq pıçıldayar, yanaq üz deyər. Ay gülüm, qoruyaq hər zaman bir-birimizi, incitməyək heç zaman bir-birimizi. Dedin inanmıram daha heç kəsə, dedin inanmıram daha heç kəsə, sən mənə gecikib inanacaqsan. Mənim tək ayrılıb qəfil bir səsə Özünlə üzüdə tək qalacaqsın Bəyaz gecələrdə pəmbə bulud dəy sıxılıb səmirsiz ağlayacaqsan Gedib xəyalında sən ürkək ürkək İlk görüş yerində dayanacaqsın O gül baxmayacaq o pəncərədən Boşalmış qəlbində görünər yerim Sevgimdən axtarsan Umsan kimsədən Nər təsəllinəm mənim bu şiirim Qoy bir dənə mən deyib Buyur, yaxşı, birini də deyim Sözdən gül bitirər, bağ baxça salar O bağdan tər qönçə üzər söz əhlim Sözləri mirvari bir gövhər kimi Düzər misralara dözər, düzər söz əhlim Tikanlı çölləri gülüstan edər Hərdən baharı da zimistan edər Gecəni gündüzə qatıb dan edər Dözər çətinliyə, dözər söz əhlim Könlündən keçəni yazar varağa Çevirər sözünü bəzən yarağa Şah əsər döndərər onu şah dağa Üzər söz bəhrində, üzər söz əhlim Zərifə, sözlərin dəyərini bil Müdrik kəlamların gərəyini bil Təmiz ruhun sənin mələyindir, bil Gəzər ürəklərdə, gəzər söz əhli Gəzər ürəklərdə, gəzər söz əhli Ərifə Suyri və İbrahim Qədirov Təşəkkürümü bildirəm dostlar Qudam Azayi ad günü münasibət təbrik edirəm Azayi Sənin ayın 12-ci doğum günündür Sənə uzun ömür, can sağlığı arzulayan baralarımın xeyrin görəsən Ancaq yadından çıxardımı qonaqlı söz vermişsən Görüşlərinə deyək